Həzrəti Musa gedir Tur dağına. Eşitmişsiniz, keçən illərdə danışmışam. Gedir, bir nəfər dayanıb deyir ki, hara gedirsən? Belə məsxərə tonunda, istehza tonunda deyir. Ələ salır elə bil. Hara gedirsən? Ya Musa deyir, Allahla münacat eləməyə. Deyir, yaxşı tutmuşam səni. Ged Allah'a dinən ki, mən onun adında Allah tanımıram. Ged ona dinən ki, heç neymətin zadını da istəmirəm. Heç nə istəmirəm, heç onu tanımaq istəmirəm mən. Həzrət Musa heç nə cavab vermir, nə desin belə adama? Yoluna davam eləyir, gedir, münacat eləyir, ibadət eləyir, münacatı bitir, qayıtmaq istəyir. Həya eləyir Allaha o sözü deməyə. Allahdan nida gəlir, mənim Peyğəmbərim ayaq saxla. O bəndəm sənə nə dedi? Özü eşidib, istəyir Musanın dilindən eşitsin. O bəndəm sənə nə dedi? Deyir, ilahi, utanıram o sözləri sənə deyim. Necə deyim sənə? Deyir, yox, denən görüm nə dedi? Deyir, ilahi, dedi ki, mən səni tanımaq istəmirəm və neymətləri də istəmirəm. Heç sənin Allahlığı da qəbul eləmirəm. Dedi, yaxşı, onda mənim bəndəmə mənim salamımı çatdır. Mənim bəndəmə mənim salamımı çatdır. Və ona denən ki, istəməsə də verəcəm. İstəməsə də bəxş eləyəcəm. O bəndədir, nadandır, mən ki Allaham. O bəndəlikdən üst çevirib, mən ki Allahlığımdan əl çəkməmişəm. Həzrət Musa qaydanda görür o kafir dayanıb məğrur şəkildə. Gördün, dedin Rəbbi və mənim sözlərimi, deyir, dedim. Deyir, nə dedi sənə? Heç inanmır, ələ salır Həzrət Musanı. Deyir, mənim Rəbbim dedi ki, sənə salam çatdırım. Sənə salam çatdırım. Və mənə dedi ki, sənə deyim ki, o neymətini verməyə davam eləyəcək. Sən onu tanımasan da, bəndəlikdən üst çevirsən də, Rəbbim dedi sənə çatdırım ki, o Allahlıqdan əl çəkməyəcək. Musa aleyhissalam danışır, birdən buna baxdı, gördü bu diz üstə yıxılıb yerə, ağlayır. Da o məğrur görüntüsündən əsər əlamət yoxdur. Diz üstə düşüb deyir, ay Musa, mən nadan olmuşam. Belə Allah'a tanımazlar, belə Allah'a inanmazlar. Belə Allah'a günah eləyərlər, onu mənə tanıtdırdın, indi mənə başa sal, neyniyim ona iman gətirim. Mən də bugündən onun tərəfdarıyam, onun yolundayam.